Azərbaycan Müdafiə Nazirliyi, Müdafiə Naziri General Polkovnik Zakir Həsənovla Rusiya Federasiyasının Müdafiə Naziri Ordu Generalı Sergey Şoyq arasında telefon danışığına dair məlumat yayıb. İyulun 18-də Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun təşəbbüsü ilə Rusiya Federasiyasının Müdafiə Naziri Ordu Generalı Sergey Şoyq ilə telefon danışığı olub. Telefon danışığı zamanı tərəflər iki ölkə arasında dostluğa, qarşılıqlı etimada və mehriban qonşuluq münasibətlərinə əsaslanan əməkdaşlığın müxtəlif sahələrdə uğurla inkişaf etdiyini qeyd ediblər. Nazirlər ölkələrimizin hərbi sahədə əməkdaşlığının yüksək səviyyədə olduğunu qeyd edərək, hərbi və hərbi texniki əlaqələrin inkişaf perspektivlərini müzakirə ediblər. Nazirlər həmçinin regional təhlükəsizlik məsələləri, eləcə də qarşılıqlı maraq doğuran digər məsələlər barədə də geniş fikir mübadiləsi aparıblar. Telefon danışığı əsnasında Rusiya Federasiyasının Müdafiə Naziri Ordu Generalı Sergey Şoyqu, General Polkovnik Zakir Həsənova Rusiya Silahlı Qüvvələrinin döyüş hazırlığının qəfil yoxlamaları tədbirləri haqqında məlumat verib. Sergey Şoyqu bu tədbirlərin əvvəlcədən planlaşdırıldığını və heç bir halda Ermənistan-Azərbaycan sərhəddində baş vermiş hadisələrlə bağlı olmadığını vurğulayıb.